Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Mehman Hüseynova dəstək aksiyasında saxlanılanların məhkəməsi başa çatdı. Stokholm və Göteborgda Mehman Hüseynova azadlıq aksiyası keçirildi. Sumqayıtda yol çökdü. Dünən Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynova dəstək aksiyası keçirməyə çalışan bir qrup fəal və aksiyanı işıqlandırmağa çalışan jurnalistlərin məhkəməsi başa çatıb. Proses Yasaman rayon məhkəməsində keçirilib. Dünən Bakı Apellyasiya Məhkəməsi önündə Mehman Hüseynova dəstək aksiyası keçirməyə çalışan bir qrup fəal və aksiyanı işıqlandırmağa çalışan jurnalistlərin məhkəməsi bitib. Məhkəmənin qərarına əsasən Kanal 13-ün əməkdaşı Elçin Rəhimzadə, Bəxtiyar Məmmədli, Orxan Məmmədov 400 manat, Yaşar Xəsbolladov 450 manat cərimə olunub. Metə Türksoya 25 sutka, İsmail İslamoğluna, Qoşqar Əhmədova isə 20 sutka həbs verilib. Elçin Sadıqov mənim vəkilim oldu, çox sağ olsun. Mənə yaxşıda müdafiə elədi. Ümumi cəza 400 manat cərimə olunub. Metə Türksoya 25 sutka verdilər. Mən özüm bilirəm 400 manat cərimə olundum. Digər uşaqlar barədə bir məlumatım yoxdur. 15 nəfər tutulmuşduq, 7 nəfər qaldıq təhsilxanada. Məhkəmələrimiz və yəqin birazdan başa çıxacaq. Ümumi şərait pis idi, çünki təxminən 1 metr 50 santimetrdir, eyni 3 metrdə uzunluğu olan bir təhsilxanaydı. Başın üstündə bir kardon saymışdılar, orada yatırdıq. Yəni, birimizin ayağı olur üçün başına. Belə şərait olmasa, amma polislər var. Polis tərəfindən heç bir təzik olmadı. Yəni, Azərbaycan Konstitusiyasında deyəsən, belə bir şey var ki, miting keçirilirsə, icazə olmalıdır. Amma buna baxmayaraq, əslində heç aksiya, miting dediyimiz şeydə baş tutmadı. Məhkəmə, izləyənlər, təşkilatçı kimi Metə Türksoya 25 sutka inzibati həbs verdilər. Daha sonra Qoşqar ona 20 sutka verdilər. Sonra İsmail İslamoğluna da ki, o orada hətta qeyd elədi mətbuat işçisi olduğun, yəni orada xidməti vəzifəmi dedi yerinə yetirirəm və polis də dağıldı yəndən sonra hər kəs 2-2, yəni 3-3 dağılışdılar. Amma yəni vəkil də bunu Elçin Sadıqov da orada qeyd etdi ki, bəli bu xidməti yəni işin yerinə yetirirdi, yəni bununla bağlı sağlam. Lakin bunlara məhəl qoyulmayaraq İsmail İslamoğluna da 20 sutkaya yaxın inzibati həbs verdi. Məmmədov Orxan Azərovuna 400 manat və Xasboladov Yaşar İlhamovuna 450 manat cərimə təyin edildi və bu qərarlarla bağlı biz apellyasiya şikayəti verəcəyik. Və məhkəmədə də onlar da bildirdilər ki, hər hansı bir hələ mitik baş tutmamış onları həbs ediblər və onların həbslərinin qanunsuz olduqlarını bildirdilər məhkəmədə və bununla bağlı biz apellyasiya şikayətində bütün dəlillərimizi göstərəcəyik. Bəs gecə harada saxlanılıblar, hansı şəraitdə saxlanılıblar? 28-ci polis bölməsində saxlanılıblar və ora təbii ki, saxlanma üçün nəzərdə tutulmuş, həbsdə saxlanma üçün nəzərdə tutulmuş yer deyil, qanunvericilikdə nəzərdə tutulmuş yer. İlçinə hansı ittihamla, maddələrlə? 500 inzibati xətalar məcəlləsinin 513.2-ci maddəsində küçə yürüyüşləri mitinqlərdə iştirak etməkdir. Yanvarın 6-sında İsveçin paytaxtı Stokholm və Göteborg şəhərlərində Mehman Hüseynova bütün siyasi məhbuslara azadlıq şüarı ilə aksiya keçirilib. Müsavat Avropa Koordinasiya Mərkəzinin məlumatına görə, aksiyada Müsavat Azərbaycan Koordinasiya Mərkəzi Təşkilatının İsveçdəki nümayəndələri, eləcə də birtərəf fəallar iştirak ediblər. Stokholm və Göteborgda Mehman Hüseynova azadlıq şüarı ilə aksiya keçirilib. Aksiyada Azərbaycanın repressiyalara son qoyulması və bütün siyasi məhbusların azadlığa buraxılması tələb edilib. Aksiya iştirakçıları Azərbaycan bayrağını Mehman Hüseynov, Əfqan Muxtarlı, İlkin Rüstəmzadə, Fuad Qəhrəmanlı və digər siyasi məhbus sayılan şəxslərin şəkillərini qaldırıb. Bloger Mehman Hüseynov həbs müddətinin bitməsinə 2 ay qalmış ona qarşı irəli sürülən yeni ittihamların uydurma olduğunu bildirib və buna etiraz əlaməti olaraq artıq 13-cü gündür açlıq aksiyası keçirir. Azərbaycan yollarında velosiped zolaqları və duracaqları yaradılacaq. Bu barədə Prezident İlham Əliyevin 27 dekabr 2018-ci il tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramında deyilir. Sənəddə bildirilir ki, 2019-2023-cü illərdə avtomobil yollarında küçə yol şəbəkəsində velosiped zolaqlarının və duracaqlarının yaradıla biləcəyi ərazilər müəyyən ediləcək. Bununla bağlı müvafiq təkliflər hazırlanacaq və tədbirlər görüləcək.
Azərbaycan yollarında velosiped zolaqları və duraqları yaradılacaq. Bundan başqa kənd təsərrüfatı və texnoloji təyinatlı nəqliyyat vasitələri üçün onların hərəkətinə icazə verilməyən avtomobil yollarında mümkün olan yerlərdə paralel yollar yaradılacaq və ya digər müvafiq tədbirlər görüləcək. Eyni istiqamətdə bir hərəkət zolağı olan yolların müvafiq sahələrində asta gedən nəqliyyat vasitələrini ötüb keçmək üçün qısa məsafəli əlavə hərəkət zolaqları təşkil olunacaq. Həmçinin monitorinqlər aparmaqla respublika əhəmiyyətli avtomobil yollarında və avtomagistrallarda avtomobil yollarının örüş otlaq sahələrində və heyvandarlıq təsərrüfatlarının geniş yayıldığı ərazilərdən keçən hissələrində təhlükəsizlik qaydalarına uyğun malqara keçidlərinin sayının optimallaşdırılması nəzərdə tutulur. Sumqayıtda Dejurna adı ilə tanınan istiqamətindən gələn 20-ci və 21-ci məhəlləni birləşdirən yolda çöhmə olub. Sumqayıtda Dejurna adı ilə tanınan istiqamətdə yol çöküb, yolda təhlükəsizlik məqsədi ilə nəqliyyatın hərəkəti dayandırılıb. Xatırladaq ki, daha əvvəl həmin ərazidə asfalt örtüyü çökmüşdü. Bildirilir ki, yolun çökməsinə səbəb kanalizasiya borularında yaranan problem olub. Amerika Birləşmiş Ştatları və Şimali Koreya prezidentləri Donald Trump ilə Kim Chen In ikinci görüşlərini Vyetnamın paytaxtı Hanoyda keçirə bilərlər. Bu barədə Bloomberg agentliyi məlumat yayıb. Agentlik Şimali Koreya mətbuatına istinadla məlumat verib. Amerika Birləşmiş Ştatları və Şimali Koreya lideri yanvar-fevralda görüşmə niyyətindədirlər. Amerika Birləşmiş Ştatları və Şimali Koreya prezidentləri Donald Trump ilə Kim Chen In ikinci görüşlərini Vyetnamın paytaxtı Hanoyda keçirə bilərlər. Bu barədə Bloomberg agentliyi məlumat yayıb. Agentlik Şimali Koreya mətbuatına istinadla məlumat verib. Yerli mətbuat isə daha öncə iki ölkə nümayəndələri arasında bu şəhərdə görüş keçirildiyini qeyd edib. Burada məhz liderlərin sammiti barədə müzakirələr aparılıb. Washington Şimali Koreya ilə ABŞ-ın dövlət başçılarının arasındakı görüş üçün İndoneziya, Mongolistan, Hawaii, eləcə də iki Koreya arasındakı sərhəd məntəqəsində potensial yerlər hesab edir. Xatırladaq ki, ötən gün Trump ABŞ rəsmilərinin Şimali Koreya lideri ilə görüş üçün danışıqlar apardıqlarını bildirmişdi. Bu görüşün isə yanvar və ya fevral aylarında baş tutması planlaşdırılır. Dünyanın ən qapalı ölkəsinin lideri ilə ilk görüş ötən il iyunun 12-sində olmuşdu. Gürcüstanda H1N1 virusuna 158 yoluxma halı laborator olaraq təsdiq olunub. Bunu Gürcüstanın Xəstəlikləri, Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinin direktoru Amiran Qamkrelidze bildirib. Gürcüstanda H1N1 virusuna 158 yoluxma halı laborator olaraq təsdiq olunub. Bunu Gürcüstanın Xəstəlikləri, Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinin direktoru Amiran Qamkrelidze bildirib. O deyib ki, qrip virusunun yayılma göstəricisi aşağı düşüb. Son məlumatlara əsasən 100 min sakinin infeksiyaya yoluxmuş 256 nəfər düşür. Ötən həftə bu göstərici 277 nəfər təşkil edib. Qonşu ölkədə qripin geniş yayılması ilə bağlı ötən həftə Rustavi şəhər xəstəxanası bu gün isə Mitsexeta tibb mərkəzində karantin elan olunub. Xatırladaq ki, bu günə qədər Gürcüstanda 8 nəfər donuz qripindən ölüb. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.